Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Abşeron magistral su kanalının Bakı şəhəri Səbai rayonu Dənizkənarı bulvar ərazisində bir nəfərin meydinin sudan çıxarılmasına köməklik göstərilməsi üçün müraciət daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Müraciətlə əlaqədar Nazirliyin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri cəlb olunublar. Həyata keçirilən tədbirlər nəticəsində meyit sudan çıxarılaraq aidiyyatı üzrə təhvil verilib.